külək əsdi ürəyimin yanından. Əsdi ətəyi yellənən bir nazik qız donundan. Bu nə gözəl qızdı, Allah! Lap qəbirdə sevməli. Bir də, bir də doğulmalı, bir də, bir də sevməli. Gecələri səhərəcən dizinə baş qoymalı. Yuxuda da onu görüb, diksinib oyanmalı. Əcəl günü son nəfəsdə son sevdaya düşməli. Bir cüt quş tək bir qəfəsdə onunla sevişməli. Sonra arxayınca, kirimişcə ölməli. Bəsdi, kiri, axmaq qoca. Gülməlisən, gülməli. Thank you.